Tottenham'in lideri Harry Kane karyerasını Almanya'da devam etdirmək niyyətindədir. Kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə, Harry Bavariyanın növbəti yay üçün əsas transfer hədəfidir. Belə ki, Robert Lewandowski'nin Barcelona'ya qoşulmasından sonra mərkəz hücumçusu olmayan rekordmeisterin Kane'lə bağlı Tottenham'ə müraciət edəcəyi gözlənilir. Münhenlilərin keçidlə bağlı təklif edəcəyi təqdirdə 29 yaşlı hücumçunun buna müsbət reaksiya verəcəyi bildirilir. Qeyd edək ki, nüfuzlu Transfermarkt nəşrinə əsasən Kane'in dəyəri 90 milyon avrodur. Təcrübəli oyunçunun mahmızlarla sözləşməsi 2024-cü ilədək nəzərdə tutulub. Xatırladaq ki, Tottenham yetirməsi olan Harry 2013-cü ildən əsas komandanın üzvüdür. Ümumən bütün turnirlərdə 393 maçda meydanda olan oyunçu 253 qolun müəllifidir. Mahmızlarda çıxış etdiyi müddətdə titul qazanmayan futbolçu İngiltərə millisinin də üzvüdür. O yığma forması ilə 73 görüşdə 50 gol vurub.